Əziz bilgələr, bugün sizə rüsvayçı dərs nəticələrimizlə davam edirik. Burada gördüyünüz Azərbaycan cəmiyyətinin üzvləri olan, Azərbaycan vətəndaşları olan, amma 1 qram da Azərbaycanı olmayan abituriyentlərimizlə AXC-nin xarici siyasəti və daxili siyasətinin paralanmış hissəsini rüsvayçı şəkildə atıb tutandan sonra indi mən bunlara süqut izah edirəm. İndi salam verməlik bir vəziyyət saxlamamısınız, salam verəm. İndi isə bu uşaqların gələcəyi kimi 23 aylıq AXC-nin də süqutunu oxşarlaşdırırıq. Birinci növbədə danışırıq ki, AXC-nin süqutunda mən keçən dəfə sizin yadınıza gəlməz. Xarici siyasət mövzusundan danışanda qonşu dövlətlərdən olan Rusiya ilə münasibətlərdən danışmışdım. Rusiya ilə münasibətlərdə belə bir hissə var. Dedim, o xarici siyasətin içində yoxdur, amma süqutda var. Bu Rusiya bizi toy bəllənmişdi deyə bizə tez-tez nota göndərirdi. Notalar göndərilmişdi 20-nin yanvar, fevral aylarında. Rusiya bizə deyirdi ki, birinci notada bizə deyirdi ki, hansı ki biz bugünkü dərsdə az-maz danışdıq ki, Ağ qvardiyaçılar düşmüşdü bizə sarı. Rusiya deyirdi ki, bunlara qarşı mübarizə aparın, bizlə müttəfiq olun. Biz də çox, belə deyim, ləyaqətli şəkildə bildirdik ki, sizin Ağ qvardiyaçılarla məsələniz sizin daxili işinizdir. Biz müstəqil dövlətik. O sizin daxili işinizi biz ona qarışmırıq. İkinci notada gənə eyni şey dedilər. Biz də deyildik ki, siz bizim müstəqilimizi tanıyın. Biz də növbəti dəfələrdə sizlə müştərək iş görməyə razılıq verək. Bunlar isə israrla deyirlər, yox, siz tez olun Denikinə qarşı qoşun çıxardın. Neysə, Rusiya bizə yavaş-yavaş yol çəkirdi belə. İşğalçılıq üçün məqsəd əslində yol çəkməkdir. Rusiya Denikin maraqlı dövlüdür. Biraz keçəndən sonra Azərbaycan Xalq Cümhuriyyətinin süqutu bir neçə mərhələdə həyata keçirilmişdi. Məsəl üçün, bu mərhələnin içərisində biri var, daxili amillər. Daxili amillər nədir? Yəqin özünüz də bunun fərqindəsiniz ki, Azərbaycanın indi də daxilində bəzi satqın vətəndaşlarımız var. Hansı ki, həmin dövrdə o satqın vətəndaşlarımızın hesabına AXC daxildən çökdürülməyə məcbur olmuşdu. Belə ki, daxili siyasətin özünü də iki hissəyə bölmək ola bilər. Birinci növbədə mən elə satqınlar demişkən satqınlardan söhbət edeyim. Ya, ünvan çəkmə, elə demə. Qədirin elə bir rəngi dəyişdi bir anlıq. Bizdə kommunist ideologiyasına qulluq eləyən məzhəbsizlər var idi. Bu məzhəbsizlərin partiyası yaradılmışdı 1920-ci ilin fevralında. Bu partiyanın adı oydu, Azərbaycan Komünist Bolşevik Partiyası. Bu partiyanın yaradılması zaman olaraq 5-ci hökumətin vaxtına düşür. AXC-də 5-ci hökumətin. Amma 5-ci hökumətin fəaliyyətinə aid deyil bu. Birinci buna diqqət edirsiniz. Bu məzhəbsizlər partiyanı yaradandan sonra başlayırlar daxildən bizi tərpətməyə. Bizim də taxtalarımızla oynayırlar. Yavaş-yavaş dövlət başlanır yellənməyə. Sonra günlərin bir günündə 5-ci hökumət var idi. Sizin yadınıza gəlməz. Nəsib bəy Yusuf bəylinin hökuməti idi. 5-ci hökumətin sosialist nazirləri istefa verirlər. Deyirlər ki, biz oynamırıq. Nəsib bəy Yusuf bəy də qalır belə. Və bu da, zəhmət olmasa kəsəsiz. Və bu da 5-ci hökumətin süqut səbəb olur. Dəyər kursunun sınağında belə bir sual var. 5-ci hökumətin süqutuna səbəb oldu sosialist nazirlərin istefa verməsi. Gün gələcək qismət olsa o sınağı sizə işlədəcəm. Qismət olsa. 5-ci hökumət istefaya gedir martın 30-u. Bundan sonra yeni hökumət yaratmağı tapşırırlar Hacınskiyə. Hacınski də gedir birinci müsavatla danışıqlarda iştirak edir. Müsavat deyir ki, biz hökumətdə iştirak eləmək istəmirik. Bu da gedir kommunistlərə deyir ki, bunlara, bu məzhəbsizlərə. Deyir, heç olmasa siz gəlin hökumətdə iştirak eləyin, problemi aradan qaldıraq. Kommunistlər də deyir ki, yox, biz onsuz da silahlı üsyan eləyəcəyik də, neyinirik ki, gəlib bir də hökumətdə iştirak eləməyi. Və buna görə də siyasi böhran baş verir. Bax, sizə indi bir şey deyim də mən. 1920-ci ilin aprelin elə bir ki, martın 31-dən deyək ki, aprelin 27-sinə qədər olan tarix, bu tarixdə baş vermiş hadisələrin heç biri Azərbaycan Xalq Cümhuriyyətinin 5-ci hökumətinə düşmür. İndi hamısını bir-bir sıralayacağım, nələrdən söhbət gedir. Nəysə, bu 6-cı hökumətin yaradılması uğursuzluqla nəticələnir. Yəni, aprelin 22-si Hacınski gəlir ki, məndən inciməyin də, bəs məndə alınmadı. Və bu dövrdə növbəti siyasi böhran dövrüydü, hökumətsizlik dövrüydü. Yalnız parlament fəaliyyət göstərirdi. Onda Cəfərov, Məmməd Yusif Cəfərov sədri kimi çıxış edirdi. Nəysə, bu bizim bu kommunistlərin bədbəxtliyi idi ki, bu kommunistlər
bizim evimizi yıxmaq üçün belə bir hərəkətlənmə edirdilər. İkinci məqam nə idi? Daxildə olan digər satqınlar. Bunlar isə məlum olan satqınlar idi. Sizcə kimlərdir bunlar? Ermənilər, bəli, həmişəki kimi. Hansı ki, Ruslar bilirdilər ki, bizimkilər onsuz da qoşunların əsasını yığıb Rusiya ilə sərhəddə. Bunun qarşısını almaqdan ötürü fikirləşirlər, biz neyniyək ki, o qoşunlar oradan çəkilsin. Və bunun ardınca 20-ci ilin mart ayında bizimkilər yumurta toqquşdurub, tonqal üstündən tullandığı yerdə ermənilər Qarabağda başlayırlar üsyana. Bu üsyanın nəticəsində birinci Əsgəranı ələ keçirirlər, sonra Şuşaya gedən yolu nəzarətə götürürlər, ardınca Xozalı, Xankəndi, Şuşa artıq onların mühasirəsinə düşür. Və belə olduğu təqdirdə bizdə məcburiyyətdən ordumuz onsuz da az idi, təzə yaranmış bir orduydu. Şimaldan olan qoşunları çəkirik ki, gəlsinlər ermənilərlə döyüşsünlər, buradakı ermənilərlə. Bunlarla döyüşməyə gəldiyi üçün şimal sərhədlərimiz artıq boşalmışdı. Düzdür, yərsiz qalmamışdı, amma zəif idi də, gücümüz zəif idi. Və dostlar, amma sizə bir şey deyim ki, bayaq qeyd elədiyim kimi, aprel ayında olmuş bəzi hadisələr var idi, onları indi deyirəm. Məsələn, aprelin 2-sində Əsgəran bizim qoşun tərəfindən, AXC tərəfindən azad olmuşdu. Baxın, Əsgəranın azad olması heç bir hökumətin fəaliyyətinə düşmür. Sizə deyə bilər ki, 5-ci hökumətə aid hadisəni seç, Əsgəranın azad olması, yaxud Şuşanın azad olması düşmür bunlar. Şuşa köhnə kitabda var idi, 5 apreldə yazırdı. Təzə kitabda günün çıxardıb eləcə yazıblar aprelində. Yəni Şuşa da azad olunur, Əsgəran, Xocalı, Xankəndi hamısı götürülür bizim nəzarətimizə. Bunlar olur apreldə, amma hökumət yox idi onda. Hökumətsiz dövrün. Yəni bunu qayıdıb sizdən soruşacağım ki, bu neçənci hökumətin fəaliyyətinə düşür deyirsin, hökumət yoxdur. Azad olundu. Bundan sonra ermənilərin sonuncu dayaq nöqtəsi Keşişkənd deyilən yerdir. İndi həmin Keşişkənd Xocalının Qızıloba kəndinin ərazisindədir. Həmin ərazilərdə də güclü toqquşmalar baş verir. Nəticədə biz həmin ərazini nəzərdə götürürük, erməniləri tamamilə hakimiyyətə son qoyuruq. Bu isə bizim üçün uğurludur. Hə. Amma ki, uğursuz tərəfi də odur ki, bu dövrdə şimal boş olduğu üçün şimaldan gəlir ruslar. Aprelin 21-də təqribi Leninin əmri ilə 11-ci Qırmızı Ordu hücuma başlayır. Onlara birinci məqsəd o qoyulmuşdu ki, Bakını azad eləsinlər. Sonra bütöv Azərbaycanı azad eləsinlər, nədir? İşğal eləsinlər. Sonra bütöv Azərbaycanı işğal eləsinlər. Bax, keçən izahda da demişəm, indi də təkrar edirəm. Bəzilər deyir ki, onlar şimalda heç bir qüvvənin narazılığına, müqavimətinə rast gəlmədən daxil olublar. Elə bir şey yoxdur. Keçən izahda da demişdim. Bir kitab var, Arif Quliyev idi, səhv eləmirəmsə, kitabın müəllifinin adı. Yalama stansiyasında 300 nəfər bizim döyüşçülərimiz var. Yalama stansiyası şimalda yerləşirdi, xəritəmiz yoxdur. Həmin 300 nəfər döyüşçü son damla qanına qədər döyüşüb, onlar nəyə qarşı döyüşürlər, onu sizə deyim, zirehli qatara. Yəni, sənin əlində bir avtomat olsa belə, sən zirehli qatara qarşı nə döyüşəsən ki? Amma o insanlar son damla qanına qədər döyüşüb, həmin torpaqları verməmək üçün mübarizə apardılar. Amma hamısı, böyük bir qismi şəhid olduqdan sonra Ruslar yalama stansiyasını, ən azı onlar Rusları 2 saat ləngidə bildi. 2 saat döyüşdən sonra Ruslar artıq deşmişdilər deyə müqavimət xəttimizi, gəlirlər üzü Bakıya. Gəlib Bakıya çatanda bizim parlamentin qarşısında cəld ultimatum göndərirlər ki, tez olun, təslim olun. Parlamentin son iclası keçirir, bununla bağlı film də var, son iclas filmi. Maraqlı olsa kimsə baxar. Və filmdə iclasda deyirlər ki, 2 dənə şansımız var. Ya birinci şans təslim olmalıyıq, hakimiyyəti verməliyik bolşeviklərə, ya da son qanımıza qədər mübarizə aparmalıyıq. Artıq parlamentdəki deputatların da bir qismi sosialist falan olduğu üçün təslim olma daha çox səs toplayır. Səs verməklə olur bu proses. Düzdür deyir, Məmməd Əmin Rəsulzadə narazılığını bildirir bu təslim olmağa. Amma səs çoxluğu təslim olanların tərəfində idi deyə məcburiyyətdən iqtidar itirilir. İndi sizə burada bir məqamı göstərmək istəyirəm. Baxın, orada demokratiya qalib gəlmişdi. Səs çoxluğu onun tərəfində idi ki, təslim olsun dövlət. İndi demokratiya yaxşı bir şeydirmi? Xeyr. Biz dövlətimizi və müstəqilliyimizi itirmiş olduq. Yəni, bir daha buradan sizə xatırlatmaq istəyirəm, sizə ünvanlamaq istəyirəm ki, əziz abituriyentlər, Azərbaycan xalqına demokratiya lazım deyil. Biz heç bir sahədə demokratiya istəmirik. Hansısa birimizin əlinə imkan düşən kimi balacasına tutmuş böyüyənə qədər, həmin fürsət dediyimiz, şans dediyimiz şeydən yararlanmağa çalışırıq. Bu da demokratiyanın qarşısında duran bir şeydir.
İndi çox adam məsəl üçün yerdə tutaq ki, bir dənə pul tapsa, əksəriyyətimiz götürəcəyik. Götürməyəndə qürurundan götürməyəcək ki, birdən götürərəm, kimsə görər, ya da götürərəm, bu prankzad olar. Əksəriyyətimiz götürəcəyik. Belə şeylər, bunu misal üçün çəkirəm, belə şeylər demokratiyaya zidd olan bir şeydir. İnsan öz nəfsini tərbiyə etdikdən sonra yerdən gördüyün pulu da götürmürsən. Demokratiya da belə formalaşır. Sənə azadlıq verilir. Sən amma nəfsini tərbiyə edirsən ki, mən o verilmiş şansın artıqlamasından istifadə etməyim, lazım deyilsə heç istifadə etməyim. Amma təəssüf ki, bizim cəmiyyətdə hələ belə şeylər tezdir. Belə şeylərə uyğunlaşmaq tezdir. Bilmirəm nə vaxtsa olacaq, olmayacaq, amma mən heç vaxt belə şeyin olması üçün təbliğat aparmayacağam. Bizə demokratiya lazım deyil. Bizə milli diktatura lazımdır. Təpəsinin ortasına vurasan yumruğu, oxu. Bax, demokratiya. Oxuyursunuz? Yox. Təpəsinin ortasına gələk mən əvvəldən yumruqla döşəyərdim, sizə sürüyərdim. Ondan sonra oxuyacaqsınız. Kamera yadımdan çıxdı. Hə, neysə. Hə, neysə. Dərs qutardı. Və bunun nəticəsində, bu döyüşlərin, toqquşmaların nəticəsində aprelin 27-sində Azərbaycan Xalq Cümhuriyyəti süqut elədi. Azərbaycanda 1-ci Respublika dövrü başa çatdı, 2-ci Respublika dövrü başladı. Bundan da növbəti dərslərimizdə söhbət eləyəcəyik. İzahımız bu qədər. Gedin canınızla əlləşin.